Göraboyda silahlı insident baş verib. Baş Prokurorluq və Daxili İşlər Nazirliyi hadisə ilə bağlı birgə məlumat yayıb. Məlumatda bildirilir ki, iyulun 12-sində gecə saat 23 radələrində Göranboy rayonunun Göran qəsəbəsi ərazisində xidmət aparan rayon polis şöbəsinin əməliyyat müvəkkili Vüsal Kərimov avtomobilin yolun kənarındakı maniyyə çırpılması ilə əlaqədar bir qrup şəxsin yol kənarında toplaşdıqlarını görüb, səbəbini müəyyənləşdirmək məqsədi ilə onlara yaxınlaşıb. Bu zaman həmin şəxslərlə polis əməkdaşı arasında mübahisə yaranıb və onlardan biri Qaraprimli kənd sakini Lətif Əmrov polis əməkdaşına qəfil zərbə endirərək onu yerə yıxıb. Əsas keşişçisi üzərində olan xidməti silahdan havaya xəbərdarlıq atəşi açarkən güllə Lətif Əmrovun əmisi oğlu Təbriz Əmrahova deyib. Bundan sonra Təbrizin qardaşı Pərviz Əmrahov silahı polis əməkdaşının əlindən alaraq öpü ilə onun baş nahiyəsindən çoxsaylı zərbələr endirərək ağır xəsarət yetirib. Xəsarət almış polis əməkdaşı və vətəndaş Təbriz Əmrahov Gəncə şəhər mərkəzi xəstəxanasına yerləşdiriliblər. Faktla bağlı Cinayət Məcəlləsinin 126.1, 309.2 və 315.2-ci maddələri ilə cinayət işi başlanılıb, polis və prokurorluq əməkdaşlarından ibarət istintaq əməliyyat qrupu yaradılıb. İş üzrə zəruri ekspertizalar təyin edilib, hadisə yerindən baxış keçirilərək maddi sübutlar götürülüb və digər zəruri istintaq hərəkətləri həyata keçirilib. Daxili İşlər Nazirliyi və Baş Prokurorluğunun məsul əməkdaşları Göranboy rayonuna ezam olunublar. Cinayət işi üzrə istintaqın davam etdirilməsi Baş Prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsinə tapşırılıb və hazırda təqsirli şəxslərin dairəsinin tam müəyyənləşdirilərək istintaqa cəlb edilməsi, eləcə də iş üzrə əhəmiyyət kəsb edən sübutların əldə edilməsi istiqamətində zəruri və təxirəsalınmaz istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri davam etdirilir.